Əziz müəllimlər, hər birinizi xoş gördük. Bugün mən sizə MİQ qəbul tipli sınav 2-nin izahını verməyə çalışacağım. İnanıram ki, bu sınavın sizə çox faydası dəymiş olacaq. Birinci çalışmaya baxaq. Deyir, qabda bir qədər su var. Qabdan 3 litr su boşaltsaq, qabın 1/3 birində su alar. Deməli, biz bunu ümumiyyətlə sistem dəliyinə yazırıq qab su məsələlərini. Bir qədər su bilmirəm, x qədər var. Deyir, əgər 3 litr boşaltsaq, yəni x-dən mən 3 çıxsam, qalacaq 1/3 x. Sonra deyir ki, boşaltmazdan əvvəl qaba 3 litr su töksək. Yəni boşaltmırıq. Əgər 3 litr tökürüksə deyir. 1/3-sində su dolar. Bərabərləşdirirəm 1/2 x-ə. İndi nə edirik? Tərəf tərəfə çıxırıq. X-dən x çıxaram. 1/3-dən mənfi 3 çıxaram. Necə olacaq? Olacaq 6. 1/2-dən 1/3 hissə çıxsam 1/3 x qalacaq. Yəni 1/3 x-i 6 olan ədəd yazaram buradan. 1/3 x-i 6 olan ədəd nədir? 6-nı 1-ə bölüb 3-ə vurarıq 18. Mən həcmi tapdım 18 litrdir. Məndən x-i istəmir, məndən həcmini istəyir. Həcmi olacaq 18 litr. Keçək digər suala. Deyir, qələbə günü hər 5 saniyədən bir cəmi 7 yayılım atəşi açıldı. Atəşfəşanlıq neçə saniyə davam etdi? Bu, bizim ağız və araqlar məsələləri tipindədir. Yəni, ona uyğunlaşdırıblar. 7 yaylım varsa, bax, sıxan çəkirəm, daha aydın olsun. 7 ağac deməkdir. 7 ağacı neçə arası olur? 1 çıxaram, 6 ara olur, düzdürmü? Və hə aramızı 5 saniyə sərf edir də. Onda 5-i də varam 6-ya, cəmi 30 saniyə davam edəcək. Cavab olacaq, cəbəndir. Üçüncü suala baxırıq. Deyir, iki zərə eyni zamanda atdıqda üst-üzə düşən xallar cəminin sadə ədəd olması hadisəsinin ehtimalını tapın. Ümumiyyətlə, bizim sadə ədədlərimiz 2-dən başlayır. Yeganə cüt ədədimiz 2-dir, digərlər tək ədədlərdir. 2, 3, 5, 7, 11. Bax, 13 davam edə bilərəm, amma mənə 13 lazım deyil. Niyə? Çünki bizə ən çox maksimum xallar cəmimiz 6/6, 12 olur. Ona görə 12-yə qədər olan sadə ədədlər bizə lazımdır. Yəni, o hansı xallardır ki, onları toplayıb, onların cəmləri bizə 2, 3, 5, 7, 11 versin. Gəlin, bunları seçməklə yazaq. 1 ilə 1 verə bilər. Artıq mən qoşada təkrar bir dəfə götürürəm, təkrar götürə bilmərəm. 3 olması üçün 1 ilə 2 ola bilər, 2 ilə 1 ola bilər. İndi 5 olması üçün hansı ədədlər lazımdır? 1 ilə 4 lazımdır. Tərsi 1 ilə 4 ilə 1 götürərəm. 2 yazmadım. 2 ilə 3 götürərəm. 3 ilə 2 götürərəm. Gəlin, indi 7 olanlar hansılardır? Cəmlər 7 olan xallar 1 ilə 6 verə bilər. Bir də tərsi götürərəm. 6 ilə 1 verə bilər. 2 ilə 5, 5 ilə 2, 3 ilə 4, 4 ilə 3 mənə cəmi 7 verə bilər. Qaldı 11, 5 ilə 6 verərlər. Bir də 6 ilə 5-in cəmi mənə 11 verə bilər. Yəni, bunları saysaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Demək, mənim əlverişli hallarım 15 dənədir. Amma ümumi halımız 36-dır. Çünki 2 zərə atdıqda 6 vur 6, məxrəcə 36 yazırıq. Hər tərəfi 3-ə bölünür. Ona görə 3-ə bölərəm. 5 dəfə burada qalar, 12 dəfə burada. Demək, cavabımız olacaq 12-də 5. Dördüncü suala baxırıq. Deyir, otaqda 3 ayaqlı kətillər və 4 ayaqlı stullar var. Qonaqlar oturduqdan sonra 3 adam da ayaq üstə qalır. Baxın, 3 adamın da ayağını saymaq mütləqdir. Nə olsun ayaqda, otaqdakı adamların sayı məndən istəyir. Deyir, cəmi 49 ayaq oldusa, otaqda neçə qonaq var? Yəni, bu ayaq üstə qalanları da hesablayırsınız. 3 ayaqlı kətil varsa, 3 kətil yazmayacağım. Çünki qonaqların da 2 ayağı var. Ona görə biz burada 5 ayaqlı yazacaqsınız. Stollara 4 ayaqlı olsa da, qonaqlar oturur 6 ayaqlı olur. Ona görə 6 stol yazıram. Bir də ayaq üstə duranlar 3 nəfərdir. 2 dənə ayaq olduğu üçün 6 yazacağım. 3/2 6 olacaq. Bərabərdir 49-a. Burada yenə 5 gətir üstə 6 stol. Bərabərləşdirirəm 6-nı sağa ataram. Olacaq 43 ayaq. Bundan sonra bilirsiniz ki, biz stol kətir məsələlərində bu tiplərdə biz seçməklə yazırıq. Yəni 5-ə 1 rəqəm və 1 verir, 2 verir, 3 verir. Bu qaydada 5 1 verirəm məsəl üçün. 5 edir, 1 dənə olsa kətil. 43-dən 5 çıxsam görəm 6-ya bölmür. Yəni 5 ola bilməz, 2 ola bilməz. 3 bu qayda ilə siz artıq özü yazarsınız. Amma 5-i 5 vur versəm 25. 43-dən 25 çıxsam qalacaq 18. 18-də 6-ya 3 dənə bölünür. Deməli, bundan da 3 dənə var imiş. Mən tapdım ki, 5 dənə kətilimiz var, 3 dənə stolumuz var. Bunları toplayaram. Deməli, üzərində də insanlar 5 nəfər oturub, 3 nəfər oturub. Bir də ayaq üstə 3 nəfər var idi. Onu da toplasam, cəmi 11 qonaq olmuş
Olacaq. Geçək 25-ci suala. Deyir, Ramin taxta parçasını 6 bərabər hissəyə böldü. O taxtanı əgər 8 bərabər hissəyə bölsəydi, əvvəlkindən 12 santimetr az olardı. Ümumiyyətlə, mən taxtanın uzunluğunu bilmirəm. Taxtanın uzunluğu x götürürəm. Əgər 6 hissəyə bölürəmsə, 6, x bölsə 6 yazaram. Sonra deyir, 8 hissəyə bölsəm, x-i 8 hissəyə bölərəm. Vədir, 12 santimetr az olardı digərindəndir. Mən digəri x bölsə 6-dan mən çıxsam, x çıxılsın, bölsün 8-i, mənə 12 verəcək. Baxın, təlimi qurdum. Gəlin bunu həll edək. Ortaq məxrəcə gətirək. 6-dan 8-i ortaq məxrəc 48. 24 yaza bilərəm. Yox, mən 48 yazdım. Siz 24 yaza bilərsiniz. 48-i 6-ya bölsəm, 8. X-a vursam, 8-i. 48-i 8-ə bölsəm, 6. X-a vursam, 6x bərabərdir 12-yə. Buranı taparam. 2x bölünsün 48 bərabərdir 12-cə. 2 ilə 12-yi ixtisar etsəm, burada 6 qalacaq. Yəni, x bərabərdir neçəyə? 6 vursun 48-ə. Bu da mənə 288 vermiş olacaq. Deməli, taxtanın uzunluğu 288 santimetr imiş. 26-ya baxırıq. Burada müəllimlər 6-cı məsələ, burada 26 yazıb testdə. Yəni, çevirmələrdir. Bizə verib doğru münasibət tapın. Doğru münasibət tapmaq üçün eynəməli çevirməliyi 5-də 2 hektar deyir, böyükdür 45 ardan. Bunu necə müəyyən edə bilərəm? Ümumiyyətlə, belə tiplərdə siz ən kiçik ölçü vahidinə çevirin. Hektar böyükdür ar. Ar kiçikdir də. Hansı kiçikdir ar? Yəni, 5-də 2 hektar. 1 hektarımız nəyə bərabərdir? 100 ara bərabərdir. Ona görə mən 100-ün 5-də 2-sini taparam. 100-ü 5-ə bölsəm, necə edəcə 20, 2-yə vursam 40. Baxın, 40 da 45-dən böyük ola mı? Yox, deməli, birinci sualımız yanlışdır. Çünki 45 40-dan böyük olar. İkinci variantə baxsaq. Yazıb 20-də 4 sentinir. Kiçikdir, 18 kilogramdan. Yenə mən sentinir kilograma çevirim ki, kiçik vahidə çevirin ki, daha rahat tapasız. Bir sentinimiz 100 kilogramdır, düzdür mü? Onda 100-ün 20-də 4-ü taparam. 120-yə bölsəm 5, 4-ə vursam 20 kilogram. Baxın, 20 kilogram da 18-dən kiçik olar. Ola bilməz axı. Deməli, bu yanlışdır. Bu variant da yanlışdır. Üçüncüyə baxsaq, yazıb 150 qram bərabərdir 50-də 1 kilogram. 1 kilogramımız 1000 qramdır. Düzdür mü? Gəlin, 1000-in 50-də 1-ini tapaq. 1000-i 50-yə bölsəm, 1-ə vursam 20. Baxın, 20 kilogram 150 qrama bərabər olacaq. Qram. Olmaz axı. Deməli, bu da yanlışdır. Digərini yoxlayaq. Verib 3 santimetr. Kiçikdir. Onda 4 desimetrdən. Yenə kiçik vahidə çevirəm. 1 desimetr 10 santimetrdir. Onda 10-un, onda 4-ünü taparam. Onu 10-a bölüb 4-ə vurmaq. Yəni 4 santimetr edər. Həqiqətən də 4 santimetr 3 santimetrdən böyükdür. Deməli, doğru cavabımız elə D bəndi olacaq. Digərini də yoxlasaq, 500 milli yazıb böyükdür 2-də 1-dən. Xeyr, 2-də 1 litr ilə 500 milli deməkdir də. Elə bir-birinə bərabər deməli, bu da yanlış olacaq. Keçək 27-ci suala. Görək burada nə deyir? Deyir, rəqəmləri cəmi 10 olan 2 rəqəmli ədədin yerini dəyişdikdə, ədəd 36 vahid azalır. Bu ədədi tapın. Ümumiyyətlə, 2 rəqəmli ədədi mən bilmirəm. Aynən 5-imi işarə edərəm. Bunlar rəqəmlərin cəmindən mənə verib 10-dur deyir. Bunların yerini dəyişsəm, yəni aynən B-in yerini dəyişsəm, yəni çıxsam B, B-dən çıxsam deyir, 36 vahid azalacaq. O deməkdir ki, A-dən B-dən çıxaram B-dən A-yı bərabərdir 36-yı. Biz burada ədədin açılışından istifadə edəcəyik. Yəni 10-a üstə B gələrəm, çıxaram 10B, üstə, üstə 10B, üstə A-yı. Bu da bərabər olacaq 36-yı. Gəlin bu mötərizəni açaq. 10 ilə üstə B gələrəm. Mənfi də müsbət dərəcə olacaq mənfi B. Mənfi də müsbət dərəcə olacaq mənfi A. Bərabərdə 36-ya. 10-dan A-yı çıxsam 9A. B-dən 10B çıxsam mənfi 9B olacaq. Bərabərdir 36-ya. Baxın, hər tərəf 9-a böyünürünə 9-u mən mötərizə xaricinə çıxardaram. Yəni, A ilə B bərabər olacaq 4-ə. 36-dan 4-ə, 9-a bölsəm 4 edəcək. Mən tapdım, bu ədədlərin fərqi 4-dür. Amma əvvəldə mənə cəmi 10 vermişdi. Deməli, mən bunu sala bilərəm sistem təliyinə. Gəlin, salaq. Yəni, A üstə B bərabərdir 10. Bax, buradan yazıram. A çıxılsın, B bərabərdir 4. B-lər getdi. 3-cü
üçün mənfi 5 üstü 5 yazsam 0 qalacaq. Aynı ay toplasam 2A bərabərdir 14. Onda A da bərabərdir 7 imiş. Mən ayı tapdım 7'dir. Cəmi mənə 10 ver baxı. Ondan da 7 çıxsam digər də 3'dür. B'miz olacaq 3. Yəni A, B ədimiz bərabərdir 73 olmuş. Olacaq. 28-ci sualla davam edək. Deyir, Zakir pilləkənin pillələrini 3-3 çıxıb 2-2 enir. Sadə yolda yaza bilərik, kəsin yaza bilərik. Gəlin kəsinlə yazaq. Baxın, pilləkənin sayı bilmirəm. X-də bölərəm 2-yə, çıxaram X bölünsün 3-ə. Bərabərdir deyir. Bir-birindəndir 6 faydasıdır. Bərabər işləyirəm 6-ya. Gəlin pillələrin sayını tapaq. 2 ilə 3-ə ortaq məxrəc 6 olsun. 2-yə bölüb X-a vursam 3X. 3-ə bölüb X-a vursam 2X bərabərdir 6. Buradan taparam x bölünsün 6 bərabər 6 çıxa, onda x bərabər 6, 6 olursam 36. 36 mən pillələrin sayını tapdım. Mənə addımların sayı deyir, düşən addımların sayını istəyir. Baxın, Zakir nərdivanın yarısını, yəni 36-nın yarısı nə qədərdir? 2-yə bölsəm 18-dir. Bunun yarısını deyir, 2 addım, 2-2 düşüb. Digər yarısını 18 isə 3 üstü enib. 18-i 2-yə bölsəm 9 addım edir. 3 yerə bölsəm 6 addım edir. Cəmi addımların sayı nə qədər olur? 15 addım olmuş olacaq. Cavab olacaq C bəndi. 29 sualla davam edəkdir. Kitabın nömrələmək üçün 155 rəqəmindən istifadə olunub. Bu kitab neçə vərəqlidir? Ümumiyyətlə bizim qaydamız var idi. 1-dən 189-a qədər rəqəm sayı veribsə, düsturumuz nə idi? 2n çıxılsın 9 bərabərdir rəqəm sayına. İndi 2n çıxılsın 9 rəqəm sayı mənə verib 155-dir. İlk öncə mən səhifə sayını tapacağam. Bir dəfələ vərəq sayını tapmaq mümkün deyil. Sonra onu vərəq sayına çevirəcəm. Yəni 2n bərabərdir 155 üstə 9 gəlsəm 164. N-i taparam 82-dir. N səhifə sayını bildirir. Mənə vərəq sayını istəyir. Ümumiyyətlə, bizim iki səhifəmiz bir vərəqə bərabərdir. Ona görə mən 82-ni 2 hissəyə bölərəm. Vərəq sayını taparam. 41 imiş. Növbəti suala baxaq. Deyir, lalə məftil parçasından bərabər tərəfli 3 bucaq düzəltdi. Sonra, baxın, 3 bucaq düzəldirsə, bərabər tərəfdirsə, hər tərəfi x-dir da, yanlar da oturacaq da x olacaq. Yəni, bərabər tərəfi demək 3x olur. Belə deyək də, perimetri. Bizə deyir ki, sonra həmin məftildən tərəfləri üst bucağın tərəfindən 4 cm qısa. Yəni, bir tərəfi x-dirsə, 4 cm qısa x çıxsın 4 deməkdir. Kvadrat düzəldir. Kvadratın 4 hissəsi var, 4 tərəfi var, 4x var. Amma x-dən 4 vay azdır, deyir bir tərəf. Ona görə belə yazaram, 4 vurulsun, x çıxsın 4, bərabərdir 3x-ı. Bizdən sahəsini istəyir kvadratın, gəlin tapaq. 3x bərabərdir, 4x çıxılsın 16, burada da x bərabərdir 16. 16 üst bucağın tərəfini tapdım. Kvadratın tərəfi x çıxsın 4-dür. 16-dan 4 çıxaram, 12 olacaq. Sahəsini tapmaq üçün s bərabərdir ayın kvadratı. Yəni 12-in kvadratı 144 olmuş olacaq. Cavabımız olacaq B bəndi. 31-ci sualla davam edək. Deyir, tənliyin kökünün iki mislindən bir əskik olan ədədi tapın. Yəni, bizə belə uzun görsənsə də məlumlar, əslində çətin tənliklər deyildir. Gəlin, tənliyi aşağı köçürdək. 2 çıxılsın, 60 bölünsün, 25 üstə gəlinsin, 112 çıxaram, 5 üstə 5x çıxılsın, 5 bölünsün, 5. Bölünsün 19, 2 möhtərzə, bərabər də 0. Biz nə edirik? İlk öncə baxın, möhtərzənin yerində saxlayırıq. Digərlərinə baxırıq. Yəni, 2-dən 0 çıxsam, siz bunu azalan çıxan fərqin baxırsınız. 2-dən 0 çıxam, çıxam, qalacaq 2. Yəni, bunu silərəm buradan, bir də bunu köçürtmürəm. 2 yazaram. İndi 60-ı yenə 2-yə bölərəm, 30 olacaq. Yəni, bunları silirəm, bərabərləşdirirəm buranı 30-a. İndi başlayıram, möhtərzələr artıq açıram. Möhtərzənin qardaşı ədədləri qalmadı. Bir möhtərzə buradan açıramsa, bir mütləq də soldan açmalıyam. Qoyuram, 25-dir sağa açsam, neçə olacaq? Olacaq, 30-dan 25 çıxsam, 5. Yəni, burada qalacaq 5 və bunu da sildim. İndi bir də baxın, buradan möhtərzə açıram, bir də buradan açmalıyam. Burada 19. 19-u sağa açsam, bölmədə vurma olacaq. Yəni, bu bərabər olacaq nəyə? 95-ə. İndi nə edəcəm? Yenə bir möhtərzə açacağım da.
Buradan bir dənə açıram. Baxın, burada mütləq birini açmalıyam. Deməli 112 qaldı. 112-dən də 95 çıxsa neçə qalacaq? 17. Yəni bunları silirəm, yazacağam burada 17. Nə qədər hasandır? Bir də otur bunu köçürdək vaxt aparacaq. İndi bir yenə bir mötəzə açdım. Buradan da birini açdım. 5 atıram sağa olacaq 12. Burada bir dəfə yazıram 12. İndi 5-i açsam sağa 12 vursun 5 olacaq 60. Burada bir dəfə yazıram 60. Düzdür. Səhv getməmişəm burada nəsə. Hə, bu 5-i atmışam, silməmişəm. Hə, 5x çıxsın 5 bərabərdir 60-a. Düzdür, bunları da açmaq lazımdır. İndi 5x nəyə bərabər olacaq? 65-ə, onda x ilə bərabərdir 13-dür. Mən kökün tapdım 13-dür. Mənə deyir ki, kökün 2 qatının 1 əski. Yəni 13-ü 2-yə vurub 1 çıxmalıyam. Bu da 25 olmuş olacaq. Yəni bu qaydanı yazın. Çətin bir misal deyildir. Keçək 32-ci suala. Deyir, atanın yaşı oğlunun keçən il 2 yaşının 3 mislinə bərabərdir. Əslində atanın indiki yaşını deyir ha. İndiki yaşı oğula mən x versəm, keçənki yaşın 3x-nə bərabərdir. Amma uşağın oğlunun yaşı keçənki yaşı x-dir. Bu ilə çatdırmaq üçün bir artırmalıyam ki, indiki yaşa çatsın. Amma atanın yaşı üzərinə bir gəlmirsiniz. O səhv olacaq. Ona diqqətli olun. İndi yaşların cəmi də verib 49 olduğuna görə onların yaşların fərqini tapın. Gəlin yaşların cəmləyək. Və bərabərləşdirək 49-a. Buradan 4x, 48, x bərabərdir 12, amma oğlun yaşı x üstə 1-dir. Yəni 12 üstə 1 gəlsəm, bu olacaq oğul. Atanın yaşı 3x-dir. 3-ü 12-yə vursam 36. Ata 36 yaşındadır, oğul 13 yaşında. Yaşların fərqi olacaq 23. Canımız olacaq cəbəndi. 13-cü sualına davam edək. Deyir, uzunluğu 32 kilometr olan çevrənin eyni bir nöqtəsindən iki velosipedçi əks istiqamətdə hərəkətə başladı və 2 saatdan sonra 3-cü dəfə görüşdülər. Onlardan birinin sürəti 12 kilometr saat olarsa, digərinin sürəti neçə metr saniyədir? Artıq baxın, metr saniyə nə istəyir? V1-imiz neçə olacaq? 12 kilometr saat. V2-mizi bilmirəm. Bizə verməyib, x verib. Zaman verib t bərabərdir 2-yə. Yolun uzunluğu da verib s bərabərdir 32. Amma 3 dəfə görüşürlərsə, 32 də olsa necə yazacağım? Qaydamız nə idi? 32-ni vuracağım 3-ə. Çünki 3 dəfə gedir axı. S-miz olacaq 32 vurulsun 3. Və əks istiqaməti sürətlər toplanır. Yəni 12 üstə x gələrəm. Zamanım da var, vuram t-yə. Yəni zamanımız 2-dir, vuram 2-yə. Dustur əsasən yazarıq. 32 üçə vursam 96 bölərəm zamana 2-yə. Niyə? Çünki 1 saatda gedilən yolun cəmlərin sürətlərini cəmi taparam. 1 saatdakı sürətlərini tapacam. 96 2-yə bölsəm 48 bərabərdir 12 üstə x. O zaman x taparam. 36 kilometr saatla taparam müəllimlər. Mənə sonuna metr saniyə nə deyir? O zaman saniyə çevirmək üçün 36-nı vuraram 18-də 5-ə. 2 dəfə cavab olacaq 10. Cavabımız olacaq 10 metr saniyə. 34-cü suala baxaq müəllimlər. İş məsələsidir. Deyir, usta müəyyən bir işi 6 günə, şagirdi isə 800 günə görür. Onlar birlikdə 3 gün işlədilər. Sonra usta işi tərk etdi. Qalan işi şagirdi neçə günə bitirəcək? Ümumiyyətlə, biz buna xəyal ədəd qoyuruq. 6 ilə 8-ə mən 6 və 8, 48 götürə bilərəm, 24 götürə bilərəm. Yəni 24 götürək. İşimiz olsun 24. Ustanın gəlin gücünü tapaq. 24-ü mən 6-ya bölsəm, ustanın gücünü tapacam 4-dür. Şagirdin gücünü tapaq. 24-ü 8 günə bitirdiysin, 8-ə bölsəm, gücü olacaq 3. Bunlar birlikdə 3 gün işləyirlər. Gəlin bunların güclərini toplayaq, 7 olacaq. Mən 7-ni vursam 3-ə, işin baxın 21 saatini gördülər. Yəni 24-ün 21-ini görüblər birlikdə 3 saat qalıb. Usta artıq ayrılıb və bunu şagird tək görməlidir. Yəni 3 saati gücü bura böləcəm. 3 saati böləcəm şagirdin gücünə 3-ə. Bir gündə burada avar olacaq. Deməli, bizə lazımdır ki, neçə günə bitirəcək qalan işi istəyirəm. Mənə 1 günə bitirmiş olacaq. 35-ci sualla davam edək. Yenə çevirmələrə aid bir misaldır. Gəlin bunu da işləyək. Deyir, 10-da 2 gün neçə saat, neçə dəqiqədir. Ümumiyyətlə, bizim bir günümüz 24 saatdir. Ən rahat yol nədir? 24-ü varam 10-da 2-yə. 24-ü 10-a bölsəm, 2
2,4 2'ye vursam 4,8 saat edir. Mənə dəqiqə ne istediği için tam saatimiz 4 saatdır. Dəqiqəni tapmaqsın 0,8'i 60 dəqiqəyə vuraram. Bir tapım neçə dəqiqədir? Bu deyilir 48 dəqiqə. Ve cevabımız olacaq 4 saat 48 dəqiqə. Səhvsiz yazdım dəqiqə. Baxın A bəndində verilmişdir. Geçək növbəti sualımıza. Deyir, iki bitkidən biri 35 cm, digəri 62 cm uzunluğundadır. 9 gün sonra hər iki bitkinin boyu bərabər olur. Əgər ikinci bitki gündə 2 cm uzanırsa, birinci bitki gündə neçə cm uzanır? Deməli, birinci bitkimizin uzunluğu olur 35, ikincinin olur 62. 9 gün keçirsə, 9 gün keçir, 9x bu böyüyəcək. Digərsə 9 vur 2 cm. Çünki digərinin uzanma gün, uzunluğunu verib 2 cm uzanır. Bunlar bir-birinə 9 günə bərabərləşər deyə, onda mən 35 üstə 9x-i bərabərləşdirə bilərəm də 62 üstə 9 vurulsun 2, yəni 18-ə. Buranı taparam 35 üstə 9x bərabərdir 80-ə. 9x bərabər olsa 80-dən 35 çıxsam 45-ə, x-də bərabərdir 5 imiş. Deməli digərinin uzanma 5 cm imiş cavabıya bəndi. 37-ci sualla davam edək. Deyir, 3 kilogram alma 4 kilogram nar üçün 4 manat 40 qəpik pul verdilər. O zaman yazaram, almanı 3 A kimi yazaram, narı 4 N kimi yazaram, bərabərləşdirirəm, qəpiyə çevirmək lazımdır, 440 qəpiyə. Bizə deyir ki, 1 kilogram almamız yarım kilogram, yəni 2-də 1 nara bərabərdir. O zaman mən tap belə 2-də 1 ilə biraz çətin olacaq, gəlin neyiniyək? 2-də 1, 1 almaqsa, onda tam 1 kilogramız 2-yə bərabərdir. Bundan taparam ki, 2 almamı, 2 kilogram almamı isə 1 kilogramlara bərabərdir də. Gəlin bunu 1 vatə çevirəm. Mən tapdım ki, buradan qırağa yazım. 2 kilogram alma, 1 kilogram nara bərabərdir. Çünki yarım kilogramı 1 kilogram isə tam 1 kilogramı 2 kilograma bərabər olacaq da. Anlaşıldı mı? Yəni, gəlin bunu hamısı eyni vahidə çevirək. Məsələn üçün, mən bu 4 narın əvəzinə yazaram, məsəl üçün. 4 vursun 2, 8 kilogramlar alma. Əvəz etməli deyək də, əvəz etməli yaza bilərəm. Biləm ki, 2 kilogram almamız 1 kilogram nara bərabərsə, 4 narı idi axı burada. O da 8 kilogram almaya bərabər olacaq. Yəni, buradan yazaram, 11 kilogram alma bərabərdir 440 qəpik. 1 kilogram alma da bərabərdir 40 qəpik. Düzdür. İndi gəlin yerinə qoyub yazaq. Əvvəl necə yazmışdıq? 3 kilogram alma üstə 4 kilogramlar bərabər 440-a düzdür. Gəlin almanın qiymətini qoyaq. 1 kilogram 40 qəpiksə 3-ü 40-a vuraram. Üstə 4 kilogramlar yazaram. Bərabərdir 440-a. Buraya 120 qəpik 4 kilogramlar 440-dırsa, onda 4 kilogramlar və nəyə bərabərdir? 320 qəpiyə. Onda nar da 1 kilogramı 80 qəpik olmuş olacaq. Yəni bu tiplərdə əvəz edib daha rahatlığına tapa bilərsiniz. 38-ci sualla davam edək. 38-də deyir ki, sürət məsələsidir. Avtomobil yolun yarısını 3 saata. Demək, yarı yol nə qədərdir? Belə deyək də, 2-də 1-i 3x-dir yolun uzunluğu. Bax, yarısı 3x-dir. Digər yarısını tamı nə qədər olacaq? Tamı olacaq 6x verirəm də. Mənə sonda çünki bir şey verin. Yolun ikinci yarısında sürətini saatda 20 km artırdı və buna görə də yolun ikinci yarısını 2 saatda getdi. Yolun uzunluğunu tapın. Tam yol S-imiz neçə olacaq? Belə yazaq da. S tam bərabərdir nəyə? 6x-ə bərabərdir. Gəl onu da belə yazaq. 3x gedir yolun yarısını. Digər yarısını birbirinə bərabərləşdirə bilərəm. Çünki yarı da eynidir. Yəni mən bunun V-yi bilmirəm. V sürətimiz x-dir. Bu x-dir 20 km artırsam da 2 saatə gedirə. Varam 2-yə. 3x bərabərdir 2x üstə gələrəm 40. Bunu taparam. X bərabərdir 40-dır. Sürət tapdım 40-dır. Baxın, yarısını 40-ı vursam 3-ə 120 km edir. Onu topa edə bilərəm. 120-sə 120, 240 km edir. Və yaxud 6x yazmışam da yolun uzunluğuna. Onda 6-ını da 40-a vuraram. Tam yolumuz olacaq 240 km. 39-cu suala baxırıq. Bərabərsizlik veribdir. Neçə natural həlli var? Gəlin bərabərsizliyə həll edək. Deməli 5x çıxıb 2.
Kiçikdir 2x üstü 16. Adı tənli kimi həydir. Sadəcə işarələri yerinə qoymaqla. 2x-ı sol ataram, qalar 3x. İşarəsini yazıram. Mənfi 2-ni sağ ataram. Olacaq nə qədər? 18. Onda x da kiçik olacaq. 18-i 3-ə bölsəm 6-ya. Necə natural həll olacaq? 6-dan kiçik ədədlər 1, 2, 3, 4, 5. Cəmi 5 ədədi var. 5-dən də natural həll olmuş olacaq. 40-cı sualdan davam edək. Müqayisə verilib bizə. Gəlin, müqayisə aid bir misaldır. A üstə 15 gəlib. Bərabərdir B üstə 9-a. Bərabərdir C üstə 17. Bu da bərabərdir D-yə. Olarsa deyir, dəyişənləri azalan sırayla düzün. Azalan sırayla düzmək o deməkdir ki, böyükdən kiçiyə yazırıq. Burada ən böyük ədimiz elə D olacaq. Niyə? Çünki heç bir ədəd gəlməyib, demək ədəd öz elə böyük ədəddir. Hansı hərfin üzərinə, işarənin üzərinə kiçik ədəd gəlsə o böyükdür. Böyük gəlsə kiçikdir. Yəni toplamada qaydamız budur. Deməli ikinci ədədimiz B olacaq. Çünki kiçik ədəd gəlir üzərinə. Sonra A olacaq, sonra da C olacaq. Cavablara baxsaq, B bəndində verilmişdir. D, B, A, C. Bugünlük bu qədər müəllimlər. İnşallah ki, izahınsa faydası dəyər. Kanalıma abunə olmamısınızsa, abunə olub like etməyi unutmayın. Hər birinizə uğurlar.